Ukrayna hərbiçilərlə söhbət etdikdə onlar bildirdilər ki, bu əməliyyat çox gizli, məxfi şəkildə hazırlanmışdı. Rusiyaya qarşı Damen hibrid savaşlarının Damen taktikası tətbiq edilmişdi. Bu taktikanı ilk dəfə, yenə də mən bunu böyük qürur hissindən deyirəm, Azərbaycan tətbiq edib. Bunu dünya hərb tarixində ilk dəfə olaraq Damen taktikasından tətbiq olunub. Nədir? İndi analogiyaları aparaq sizin icazənizlə. Xatirinizdədirsə 44 günlük müharibədə Azərbaycan apardığı əməliyyatlar barəsində yalnız və yalnız Müdafiə Nazirliyi vasitəsilə xəbər verirdi. Və bu əməliyyatlar vasitəsilə sonra dövlət başçısı sosial şəbəkələrdə açıqlamalar verirdi. Əldə edilmiş nəticələr barəsində. Amma ən mühümü itkilər, əməliyyatlar, yaralılar barəsində Müdafiə Naziri bir kəlmə belə açıqlama vermirdi. Ukrayna müharibəsində tam əksini biz müşahidə edirdik. Yadınızdadırsa Donetsk istiqamətində əks hücum vaxtı az qala da Kiyevdə, Skamekada oturan nənələr belə bunu müzakirə edirdilər. Hücum oldu, Rusiya bunu qabaqcadan bilirdi və hücumu qarşısına aldı və əks hücuma keçdi. Bu əməliyyatda isə Sırskidən, qərargah mənsublarından və Zelenskinin yaxın ətrafından başqa heç kəs Ukraynada bu əməliyyatdan xəbərsiz idilər. Alay komandirlərinə, hətta taqım komandirlərinə əməliyyata 3 gün qalmış məlumat verildi. Ukraynalı hərbiçilər çox gizli şəkildə, 5 nəfərdən ibarət qruplar şəklində Sumu vilayətində sərhədə yaxın ərazilərə mülki avtomobillərlə daşınmağa başladı. Orada isə heç bir kazarma, heç bir çadır qurulmadı. Onlar sahibsiz evlərdə yerləşməyə başladılar. Yəni, dronlar vasitəsilə, PEK kəşfiyyatı vasitəsilə Rusiya bunu görmədi. Sonra isə hücuma bir gün qalmış alay taqım komandirlərinə hücumun vaxtı bildirildi. O vaxta qədər heç kəs bilmirdi hücum ardından olacaq.